Bəs bu pandemiya ilə əlaqədar artıq vaksinasiya başlayıb, artıq Azərbaycanda, həmçinin də Türkiyədə vaksinasiya aparılır və uğurla davam edir, yəni dörd ülkədə. Bəs sən peyvənd olunursan mı, olmağı düşünürsən mi? Mən belə deyək, uşaq vaxtından peyvənd olmamışam. Amma bu şey, necə deyək, məsəl üçün bu virusa görə məncə olmağa dəyər. Çünki artıq düzdür, say azalır, düşür indi görürük. Amma yenə də hər ehtimala qarşı dostlar, sizə də tövsiyə edirəm ki, siz də vaksin vurdurun, peyvənd olun. Yəni xeyir var, ziyan yoxdur. O deyirlər, nə bilim, çip qoşurlar falan, boş söhbətlər. Bir iğneyle çip koşmak hala o kadar asan bir şey değil. Yəni vurdurmamışam inşallah. Mənim düzdür biraz alergiyam var ona qarşı, amma onun şeyi var, yəni onun növləri də Peki var. ki, yoxlanışdan, analizden keçirilir Bəli, etsin onu bu. eləyəcəm inşallah, vaksini də vurduracağam.